Səni çox sevirəm. Bu yalansa mən kör olum dünyaya baxa bilməyim. Gecə işığında şeir yazdığım şam kimi sabaha çıxa bilməyim. Neçə qadın sonra unudularsan, nə qədər səbr edim, nə qədər dözüm. Valla hər qadına ilkinmiş kimi davranmaq çətindir, ay canım gözüm. Sevinirdim səni dinləyəndə mən. Bir kəlmə demirdim, elə susurdum. Hər dəfə sən mənə yox deyəndə mən intihar etmirdim, qulaq asırdım. Qəlbimdə gül kimi bitdiyin gündən nazını çəkərdim, oxşardım səni. Və mənim gözümdən itdiyin gündən minib cin atına axtardım səni. Sual da verdilər, o eşq hardadır? Canlıdır, yaşayır, qəbirdə qaldı. Necə qəhrəmanlar dastanlardadır, bizim sevgimiz də şeirdə qaldı. Deyirsən, ay şair, o yol, o da sən. Gedirdim, gedirdim, yol üstü şeir də yazdım. Nə qədər yol getdim, qayıtdım sənə. Bilmirəm, düz gəldim, yolmazdım. Bilmirəm, düz gəldim, yolmazdım. Sağ ol. Bravo, həqiqətən də Fərid, sağ ol.